Ünvanlı sosial yardım üçün müraciət zamanı qeyd edilməsi tələb olunan məlumatların sayı xeyli azaldılacaq. Bu haqda məlumatınız olmağını istəyirsinizsə bu videonu qaçırmayın. Video izləməkdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Hoş seyirlər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq, az təminatlı ailələrin ünvanlı dövlət sosial yardımı proqramına əl çatanlığının artırılması üçün növbəti addım kimi sosial yardım üçün müraciət proseduru daha sadə şəkildə qurulur. Bu məqsədlə Nazirlik tərəfindən yeni layihə hazırlanıb. Layihəyə əsasən vətəndaşlar ünvanlı yardım üçün elektron qaydada müraciət edərkən, onlardan elektron sistemdəki ərizə bəyannamədə qeyd etmələri tələb olunan məlumatların sayı xeyli azaldılacaq. Bundan sonra kredit borcu olanlar da ünvanlı sosial yardım ala biləcəklər. Müraciət zamanı əmək haqları, pensiya və müavinətlər, prezidentin təqaüdləri ilə təmin edilib-edilməmək, məcburi köçkün statusuna malik olma ilə bağlı məlumatların qeyd edilməsi istənilməyəcək. 1-ci və 2-ci dərəcə əlillik kommunal xidmətlərə görə illik xərcin məbləği, işsizlik statusunu olub-olmaması, nəqliyyat vasitəsi ilə bağlı məlumatların da vətəndaşlar tərəfindən daxil edilməsinə ehtiyac qalmayacaq. Həmçinin ödənişli əsaslarla təhsil alma, xarici ölkədə olma vəziyyəti, fərdi ev və ya mənzilin sahəsi, HOTS indeksi kimi məlumatlar vətəndaşlardan istənilməyəcək. Eləcə də, ailə üzvlərinin mobil nömrələri, əks əlaqə vasitəsi üçün telefon nömrəsi istisna olmaqla, onlardan istifadə xərcləri və s. kimi məlumatların qeyd edilməsi tələbi aradan qalxacaq. Müraciət zamanı vətəndaşlardan istənilməsi tələb olunmayacaq bütün məlumatlar aidiyyəti orqanların elektron informasiya sistemlərindən əldə ediləcək. Beləliklə, müraciət zamanı qeyd edilməsi tələb olan məlumatların sayının xeyli azaldılması, az təminatlı ailələrin proqramdan faydalanmaq üçün daha rahat və sadə şəkildə müraciət edə bilmələrinə, onların proqrama əl çatanlığının artmasına imkan yaradacaq. Qeyd edək ki, son vaxtlar ünvanlı dövlət sosial yardımının əhatə dairəsinin genişləndirilməsi, bu məqsədlə proqramın təyinatının sadələşdirilməsi nəticəsində proqramın əhatə etdiyi ailələrin sayı artıb. Təkcə son bir ayda ünvanlı yardım alan ailələrin sayı 12.000, 50.000 ailə üzvü ilə birlikdə artaraq 1 may tarixində 82.000-i, yəni 342.000 ailə üzvünü ötüb. Ünvanlı yardımın hər ailəyə düşən orta aylıq məbləği isə 224 manatdır. Məsələ ilə bağlı hər hansı bir sualınız yaransa, bizə bildirməyi unutmayın. Hələlik. Ünvanlı sosial yardım üçün müraciət zamanı qeyd edilməsi tələb olunan məlumatların sayı xeyli azaldılacaq. Bu haqda məlumatınız olmağını istəyirsinizsə, bu videonu qaçırmayın. Video izləməkdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Hoş seyirlər.